Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda polis ehtiyatsızlıqdan açılmış ateş nəticəsində ölüb Oxaz'ın Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əldə etdiyi məlumata görə hadisə Sumqayıt şəhərində qeydə alınıb. Belə ki, Sumqayıt şəhər Mühafizə İdarəsinin əməkdaşı polis baş serjantı Rahib Mütəllimov xidmətdə olarkən ona təhkim olunmuş xidməti silahla ehtiyatsız davranması nəticəsində ateş açılıb. Xəsarət almış Rahib Mütəllimov hadisə yerində keçinib. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin. Amin.